Hani mənim şüşələri? Yenə gizlətmişsən harası onları? Bəyənmirsən o deyə, bax, get gəzdiklərim var, hansı ki vecdərinə döl, nə qədər içirsən, ged onların yanında iç. Sevinç, biraz mənə hörmət elə. Hörmət, nə hörmət? Sən nə qanırsan hörmətlədir? Sən yenə döylmək istəyirsən? Allah səni, neçə yəni? Sən özün kim sayısın, küçük? Allah səni, neçə yəni? Tərbiyəsiz uşaq. Mən uşaq deyiləm, mən böyümüşəm. Get, get əmin fikrətin yanına, get arı sakitləşənə qədər qal onun yanında. Bəs sən necə olacaqsan, ha? Sən mənə görə narahat olma, mən atamla necə rəftar eləməyi bilirəm. Get oğlum, get. Azər. Heç nə demə oğlum, mən hər şeyi başa düşürəm. Geç içəri. Əmim, kaş sənlə birlikdə tezliklə Bakıya gedə bilsəydim. Artıq getməyə tələsirsən. Səbirli ol, Azər. Bizim planlarımız tezliklə yerinə yetəcək. Maraqlıdır, biz Azərbaycanlıların tonqaldan tollanmaq kimi çox gözəl adətimiz var. Ancaq incikliklərimizi gizlətmək kimi də adətimiz var. Bu bizim gücümüzü və şərəfimizi göstərmirmi? İnsanları təhqir etmək məncə onların öz səhvidir. Səbirli olmaq və bağışlamaq üçün insana güc lazımdır. Uzun müddətli saxlanılan incikliklərdə daha məhvedici nə ola bilər? Salam, qardaş. Salam, salam. Xoş gördük. Səni görməyinə şadam. Azəri, səni görmək istəyirdim. Gəl, biraz gəzək. Sən hələ də kənddən edirsən. Mən sənin daha böyük işlər üçün potensiala malik olduğunu fikirləşirdim. Mənim Bakıda yaxşı biznesim var. Və mənə enerjili, güclü bir adam lazımdır. İtibar edə biləcəyim biri. Amma mənim fikirlərimdən planlarım var. İtirməyə vaxtımız yoxdur. Mənim biznesim artıq başlayıb. Həm də bu sənə üçün əla fürsət. Dostum var ya, Emin. O da artıq məndəndir. Siz nə biznesə məşğulsuz ki? Bu əsasən mühüm adamlarsa çatdırma xidmətidir. Həm də 2 günə mən gedirəm. Sənin üçün ən yaxşısı mənimlə gəlməkdir. Fikirləş bu haqda. Azər, nə var, nə yox? Nazım əmrlə getmək haqqında nə düşünürsən? Çox qəşəngdir. Elə deyil. Bəs bizim gələn semestri oxuma planlarımız necə olsun? O səni dəvət etmədi. Hə, dəvət etdi. Amma... Sən hə dedin də, düz deyirəm. Yox, hələ ki, yox. Bu bizim atsan qazanmağımız üçün ən böyük şansdır. Belə şey haqqında siz fikirləşərlər. Azər, belə erkən evə getmək istəyirsən? Hə, əmin. Bağışla, səni narahat etmək istəmirdim. Elə baxanda universitetdə təzə semestrlərə 6 ay var. O vaxta kimi də
Şəhərdəki evimizdə təmir qutarar. Çox sağ ol, əmi. Mən getməliyim. Sağ ol. Gözlə, onda bircə dəqiqə gözlə. Azər, səbirli ol. Xüsusilə də ailənlə. Qoy sən yeni yolda incikliklərdən azad olasın. Ay tənbəl kişi, qalx ayağa. Oğlun Azər, o oğru qardaşın Nazimlə Bakıya gedir. Dur bir şeylə də. Nə bunun elə yaxşıdır? Gəl Azər çək, gəl. Rüfət, bu nədir? Nəsə olub? Mənim var biraz. Ciddi bir şey deyil.